Salam, hər vaxtınız xeyir olsun. Bugün mühasibat uçotu təlimi ilə bağlı verilən suallara cavab verəcəm. Hansı ki, izləyicilərin müəyyən bir qismi soruşur ki, təlim müddəti nə qədər olur və biz həmin təlim müddətində mühasibat uçotunu və vergi uçotunu bütövlükdə öyrənə biləcəyik, yoxsa yox. Əvvəla onu qeyd edeyim ki, təlim müddəti 3 ay və yaxud da 6 ay müddətində olur. Mühasibat uçotu təlimi və vergi uçotu təlimi olur. Onu qeyd edeyim ki, mühasibat uçotunu 6 aya, 1 ilə, 2 ilə, yəni bütünlüklə öyrənmək mümkün deyil təbii ki. Bunun üçün illər lazımdır, zəhmət çəkmək lazımdır, işləmək lazımdır. Təbii ki, hər praktiki iş mühitində yeni biliklər əldə olunur, yeni biliklərə yiyələnirsiniz, daim öz üzərinizdə işləməlisiniz. Hər il təbii ki, qanunvericiliklər dəyişir, vergi məcəlləsi dəyişir, nağd hesablaşmalar haqqında qanun əlavələr olur, maliyyə uçotu tərəfindən standartlara müəyyən qədər əlavələr olur. Təbii ki, bunların hamısını bilmək lazımdır, öyrənmək lazımdır. Bir də ki, siz mühasibatlığa başladıqdan sonra təbii ki, ilk öncə özünüzə sual verməlisiniz ki, mən mühasibatlığın hansı qolu üzrə çalışacağam, işləyəcəm. İlk olaraq bir müddət təlimə gələndən sonra elə olur ki, deyirlər ki, biz peşəkar mühasib sertifikatını almaq istəyirik və peşəkar mühasib imtahanına da hazırlaşa alaq. Əslində, peşəkar mühasib sertifikasiyası imtahanına hazırlaşmaq və həmin imtahandan keçmək elə çətin bir prosesdən ibarət deyil. Bildiyimiz kimi, peşəkar mühasib sertifikasiyası imtahanı 2 mərhələdən ibarətdir və həmin mərhələlər üzrə yəni bir hazırlıq proqramı var. Həmin proqram əsasında hazırlıq keçirsiniz və təbii ki, imtahandan keçə bilərsiniz. Peşəkar mühasib sertifikatı sizə lazımdır, yoxsa yox? Əsas məsələ budur. Yəni, ilkin olaraq başlamısınız və işə girmişsiniz, müəyyən bir yerdə işləyirsiniz. Orada maliyyə hesabatlarının imzalanması və mühasibat uçotu üçün sənədlərin cavabdehliyini daşıyacaq şəxs kimdirsə, ona peşəkar mühasib sertifikatı lazımdır. Və təbii ki, bu adam hesabatı hazırlayır, imzalayır və həmin mühasibat uçotu sənədlərinin tərtibi ilə bağlı cavabdehlik daşıyır. Təbii ki, ona peşəkar mühasib sertifikatı lazımdır. Üzərindən getmək istəyirəm. Həmin sualların içərisində o da var. Deyir ki, mən maliyyə analitiki işləmək istəyirəm və yaxud da maliyyə analizi üzrə işləmək istəyirəm, maliyyə şöbəsində işləmək istəyirəm, vergi işlərini görmək istəmirəm. Təbii ki, bunlar fərqlidir. Vergi şöbəsində işləyəcəksənsə, müəssisənin daxilində vergi bölməsində işləyəcəksənsə, şöbəsində, bölməsində fərqlənir. Sən təbii ki, vergi ilə bağlı vergi məcəlləsini bilməlisən, hesabatlığı formalaşdıra bilməlisən, hesabatları göndərməlisən, vergi hesabatları olsun, onlayn kargüzarlığı nəzarətdə saxlamaq olsun, elektron qaymələrin formalaşdırılması olsun, kameraların izlənməsi olsun. Təbii ki, bunların hamısı vergi baxımından vergi məcəlləsini bilmək mütləq qaydada lazımdır. Onun üçün də bu da yenə orada da suallar ortaya çıxır ki, 3 aya mı öyrənəcəm, 6 aya mı öyrənəcəm? Təbii ki, öyrənmə müddəti öyrənəcəksiniz. 3 aya da öyrənə bilərsiniz, 6 aya da öyrənə bilərsiniz. Bu, baxır sizin bilik səviyyəniz nə qədərdir və nə qədər götürmə qabiliyyətiniz necədir. Amma öyrəndikdən sonra həmin təcrübəyə yiyələnmək üçün isə daima çalışmaq lazımdır. Və daha da yaxşı formalaşmaq üçün həm mütaliə eləmək lazımdır, həm də çalışmaq lazımdır. Bu qədər.